صفة التيمم. تيمم أرمى شكله. ينوي بقلبه. قال بلني يتدير. يسمي يقول بسم الله. دليل بسم الله دير. ثم يضرب ضربة واحدة بباطن الكفين على الأرض. Əlin o uclarını içirlə bir dəfə yerə vurur. İstər yer torpaq olsun. İstər palça olsun. İstər qum olsun. İstər daş parçası olsun. Yaxud da çıngıl daşları olsun. Fərq etməz. Sonra əlini o birisinə vurur. Yaxud da o ucunu üfürərək silir. Sonra üzünə məs çəkir. Sonra sol əlinin içindən sağ əlinin üstünə. Və zahir al-yusra. Sonra isə sağ əlinin içi ilə sol əlinin üstünə çəkir. Yaxrıc bi hadi usalli. Və bununla çıxıb namaz qılır. Mətə təyəmmüm. İnsan nə vaxt təyəmmüm edir? İzə ləm yəcidilmə. İnsan ya su tapmayanda təyəmmüm edir. Əv yəxsul, kən yəxsul ləhu zarar bi istəymaləlmə. Yaxud da su var, amma su dəstəmaz alarsa, onun üçün zərər toxuna bilər. Bard şədid. Ya çox soyuq olduğu üçün. Əv marad. Yaxud da xəstə olduğu üçün. Vallahu əlim. Düzünü Allah bilir.